sizi çaysam incimezsiniz ki. İncimezsiniz deyirəm sizi çaysam. Olar. Danışıq eşitdim, ona görə dedim, maraqlıdır. Görürsən bu qədər mənim yerim hardan gəlib. O tərəfdənəm. Siz oradan? Biz Maku. Baş Maku'dan. İran. İranın Maku'dan. Hə, hə, hə. Bazıqan da var, nə vasıdır? Bazıqan da var. Tanımalar, gəzməyə. Mənistan dolanmağa gözəliyir. Havası, insanları, istiqanı, dəhtəyə istiqanlıdır, cəzb eylə adamlar. Ona görə məsləhət gördük buranı dolanaqla. Gözəl yer, bazıqan da var. Gəzər, tanımaq. Birinci dəfə gəlirsiniz. Tanımaq, bizi kimdir sevdir? Bu bura mərkəz yerdir də. İndi yaydır özdə. Hə. Cəmaət üst başını açır. Hə. Onunla da maraqlıdır? Yox, ona maraqlıdır. Doğrudan o işə görə bura gəlmək heç. Adam da var, gəlir, adam var, gəlmir. Şələ görmək keçər. Göz toxunsa bir şey olmaz ki, göz toxunsun da. Biraz danışın da, nə ev tutub qalırsınız, yoxsa evdə biz ev tutub qalmışıq. Evdə. Yaşayış nətərdi burada? Çətin deyil, bahaçılıq deyil ki. Burada bahaçılıqdır. Bura Oksu dövlətlərə görə bahalıqdır. Çox basıb həmməkət. Həmməkət biraz şasıbdır, ona görə dəramət azdır burada. Dəramət yani az yox yani dəramət. Çox bahalıqdır. Bir çək yemək yiyirsə bu boyda görsən 15 min dram, 20 min dram bu alırlar. Çox budur da. Çoxçuluq eləmirlər ki, məsəl üçün danışığınızı eşidəndə. Yox, əslən. Əslən, bu qan millətin cürədir ki, istiqanlıdır. İstiqanlıdırlar da, ara görsətmirlər yanı.